Bakı Beynəlxalq Avtovağzalında ticaret canlanır. Obyektler ve ambarlar icareye verilir. Sahibkarlar için əla təklifler yaradılıb. Ölkənin bütün regionlarının birləşdiyi yerdə ən münasib qiymətə mağazaları icarəyə götürmək imkanınız var. Bakı Beynəlxalq Avtovağzalında yerləşən Outlet Ticaret Mərkəzi sahibkarlar üçün xüsusi şərait yaradır. Bizim təşəbbüsümüz bundan ibarətdir ki, biz yeni cəlb olan sahibkarlar üçün bir kampaniya start vermişik. Yeni gələn sahibkarlar 3 ay müddətində icarədən azad olunurlar və növbəti aylarda da güzəştli şəkildə icarəyə müəyyən olunur. Ticaret mərkəzinin təklif etdiyi digər xidmət isə yüksək keyfiyyətli ambarlardır. Sahibkarlar istənilən ölçüdə ambarlardan yararlana bilərlər. Ticaret mərkəzimizdə 551 dənə obyekt var. Bunların hal-hazırda 350-yə yaxın icarədədir. Və ticaret mərkəzimizdə fərqli-fərqli məhsulların satışı həyata keçirilir. Digər şəhərin digər məntəqələrinə baxdıqda burada qiymətlər çox münasibdir. Ölkənin ən münasib qiyməti olan mağazalarını və yüksək keyfiyyətli, istənilən ölçüdə olan ambarlarını icarəyə götürmək üçün Bakı Beynəlxalq Avtovağzal kompleksində yerləşən Outlet Ticaret Mərkəzinə müraciət etmək mümkündür. Ünvan: Bakı Beynəlxalq Avtovağzal kompleksi, Outlet Ticaret Mərkəzi. Səbinə Vaqifqızı, Pərviz İlqaroğlu, Space Xəbər.